Çünkü ne malıma uşaqlardan soruş, üçü uşaqlar. Deyin görən vitaminli tərəfə sansıdır. Uşağın biri qaydı deyir ki, malım kələm. Deyir ki, bala mən soğan bilirdim, ama sənin fikrini de bayandım. Uşağa ləzzət eləmir, uşaq qaydı deyir ki, malım. Olar bir tane sual vermem, deyir, buyur. Deyir, ona dedi ki, hər gün əlivizi alırsınız, üç sərifdən ibarətdir. Məllim qayıtı, dur rəqqə o sınıftan tərbiyəsiz. Deyir, məllim, mən mel fikir açmıyorum, ama sizin fikrinizdə bayanlıdır.